Yazan belə yazıb mənim taleyimdə. Danışdıqca vuduram bu dağ ürəyimə. Xatırladıqca hər o çağları, həyat ürəyimə çəkir dağları. Birinci sinifə gedirdim bir vaxt. O yaşda etdi məni həyat bədbəxt. Göstərdi həyat mənə sərt üzün, anamı görməyə vermədi izin. Gözlərimin önündə anam otağında, çox məyus halda öz yatağında, elə möhkəm tutub əlimdən, gözlərini də çəkmədi məndən. Danışa bilmirdi desin sözləri ilə, sanki kömək istəyirdi gözləri ilə. Əllərim buraxıb qapını açdım, bizimlə üzbəüz qonşuya qaçdım. Yaxınlar özlərini o anı yetirdi, biri su gətirdi, biri dərman gətirdi. Artıq ömür bitir, qalmayıb əlac. Nə dərman, nə suya yoxdur ehtiyac. Biri ağı onun üzünə çəkdi, onda bildim anam rəhmətə getdi. Məni göndərdi bir kəs qulluğa, özümə hardansa nəsə almağa. Qaydanda çaşdırdı məni olanlar, gördüm nə anam var, nə də qonşular. Getdiyim yerdən geri dönüncə, o yolu qayıdıb evə gəlincə, sən də mi aparırlar dəfn etməyə, rəva bilməyiblər mənə görməyə. Bir vaxt görünən kəs yollarında, indi görünür xəyallarımda. Bir vaxt öpərdim mən yanağından, indi öpürəm məzar daş qırağımdan. İndi öpürəm məzar daş qırağımdan.